Heç kimi qınamaq olmaz həyatda. Hər kəsin özünə görə dərdi var. Təəssüflər olsun ki, sərtdir həyat da. Yenə də ürəklə sevənlər də var. Kiminsə haqqına girməyin heç vaxt. Günahdır kiminsə haqqına girmək. Tanrının əli ilə yazılıbdır bəxt. Mümkün ola bilməz yazını silmək. Gözəl gözlərinlə bax adamlara. Heç kimin işi ilə işin olmasın. Həyatda yaşayan şər adamlara baxanda üzünün rəngi solmasın. Heç kimi heç vaxt özünlə ölçmə. Həyatda insanlar fərqli-fərqlidir. Heç kimin üstündən adlayıb keçmə. Bəlkə yaralıdır, bəlkə dərdlidir. Heç kimi qınağa çəkmə həyatda. Bizim də səhvimiz, düzümüz olur. Çalış ki, büdrüyüb çökmə həyatda. Qəlbimiz yanırsa, közümüz olur. Dərdinə şərik ol düz adamların. Biraz halına yaz, qayğısını çək. Sənə demirəm ki, pis adamların sözünə uğrayıb ağrısını çək. Hamının haqqında yaxşı düşünsən. Allah ürəyinə görə verəcək. Hamının haqqında yaxşı düşünsən, gözlərin hamını vallah gözəl görəcək.